Rus azərbaycanlılarının federal mədəni muxtariyyatı Azərros təşkilatı isə parçalanma təhlükəsi ilə qarşı-qarşıya qalıb. Təşkilat içindəki müxalifətçilər Azərros prezidenti Asif Məhərrəmovun istefasına nail olduqdan sonra bugün keçirdikləri növbədən kənar qurultayda quruma yeni prezident seçməyə cəhd ediblər. Daha ətraflı Moskva büromuzdan Akşin Sabiroğlu reportajında. Azərbaycanlıların Rusiyadakı ən böyük təşkilatlarından olan Azərrosun daxilində qalmaqal getdikcə böyüyür. Daxili çəkişmələrə son qoymaq üçün keçirilən növbədən kənar qurultay gərgin mübahisələrlə başladı. Təşkilatın bir neçə gün əvvəl istifa verən prezidenti Asif Məhərrəmovun da sonradan qurultaya qayıtması vəziyyəti daha da gərginləşdirdi. Mübahisələrin böyüməsi səbəbindən sabiq prezident toplantını tərk etmək məcburiyyətində qaldı. Азербайджанцы, они раньше или поздно, они вот всю правду знают. Azərrosun keçmiş sədri, hazırki fəxri prezidenti Suyun Sadıqov da daxil olmaqla bir qrup şəxs 2 ildir qurma rəhbərliyi gələn Asim Məhərrəmovu təşkilatın nüfuzunu aşağı salmaqda və fəaliyyətinə dağıdıcı təsir göstərməkdə ittiham edirlər. Təşkilat daxili çəkişmələr səbəbindən bir neçə gün öncə vəzifəsindən istifa verən Asim Məhərrəmov isə əleyhdarlarını hər şeyi qanun çərçivəsində həll etməyi çağırır. Пожалуйста, проведём сиз и пусть Gəlsinlər qanuni qurultayda yeni prezident seçsinlər. Ancaq bunlar bugünkü davranışları ilə sadəcə məni deyil, bütün azərbaycanlıları biabır etdilər. Rusiyadakı imicimizə də zərbə vurdular. Азербайджанцев в мире. Зачем мы стремимся мы? Rusiya azərbaycanlılarının federal mədəni muxtariyyətinin daxilindəki gərginliyi yatırmaq üçün toplantı iştirakçıları prezident seçkisinə hələlik təxirə salmağa qərar verdilər. Qurultayın keçirildiyi məkana gələn Moskva polisi toplantıya dərhal son verilməsini tələb edərkən bir tərəfdən də salonda elektriklər kəsildi. Səfirlik rəsmilərinin işə qarışması ilə polisin yaratdığı gərginliyə son qoyulsa da təşkilat daxilindəki çəkişmələr yəqin ki, hələ bir müddət davam edəcək. Baxmayaraq ki, qurultayda mart ayına qədər fasilə elan olundu.